Allahuekber Allahuekber Allahumma salli ala Muhammadin wa ali Muhammad Merhum Ayetullah Behcetin Rızvanullah Taala aleyh Ustadı Merhum Ayetullah Isfahani Rızvanullah Taala aleyh Kərbəlal ziyarətinə gedəndə Necefdən İmam Hüseyn əleyhissalam qarşılayarmış onu. Və Ayətullah İsfahani Kərbəla hərəmində, İmam Hüseyn əleyhissalam hərəmində uzun səcdələr ediyarmış. Deyirlər bir gün İmam Hüseyn əleyhissalam Ayətullah İsfahaniyə buyurur ki, "İsfahani Uzun səcdələri xəlvətə saxla. Mənim həramımda eləmə. Məlum məsələdir ki, o cür bir şəxsiyyətlər riya yoxdur. Elə bir hamısı qülvətən ilə Allahdır, Allah çundudur bular. Amma görsən məsumlar qeyd edirlər ki, xəlvətdə olsa daha yaxşıdır. Heç kim olmayan yerdə olsa daha yaxşıdır ki, bunda deməli bir önəm var. Odur ki, Əmirül-Müminərinə salam da buyurmuş, Müminlər beləydilər ki, Allahla xəlvət edirlər. O xəlvət vaxtda, sakit vaxtda, hamısının yatdığı vaxtda, hamısının gözlərdən iraq vaxtında Allah'a vaxt ayıranlar. Çö İmam Səccədəğanında dualarında var ki, gecələr gedərdi Kəbənin yanına, Məsdudül Həramə, Kəbənin yanında oturardı. Deyərdi Allah, indi ki gözlər hamısı yatıb, mən gəlmişəm səndən danışmağa. Deməli o gecənin, o xəlvətinin xüsusi önəmləri var imiş. Və sair Əmin Əli (ə.s.) də bu cür Əmirəl Müəminəli (ə.s.)-ın gecə ibadətləri xüsusi olardı. Günüz adətən işləyərdi. Bilirsiniz də Əmirəl Müəminəli (ə.s.) bütün günü işləyib. Səhər gün çıxandan axşam gün batana can işləyib, bağda, bostanda bu cür çətin işlərla, ağır işlərla həmişə məşğul olub. İbadətləri həmişə gecə olur. Üçünlük gecələr ibadətə vaxt ayırardı. Odur ki, buyurur möminlərin sifətləri odur ki, gecə ibadətə vaxt ayırsınlar, gecə namazında dursunlar və Quran oxusunlar. Gecə namazının barəsində də hədislər oxunmuşdu. Yenə də bir dənə hədis Hz. Rəsulullah sallallahu əleyhi və, və səlləmdən buyurur ki, Salatül Leyl marzatu'r-rəb. <laughs> gecə namazı Allahın razılıqlarıdır. Allahın rızayətləri gecə namazının içindədir. Allahı razı salmaq gecə namazının içindədir. Dəris istəyirsən Allah səndən razı olsun, gecə namazı qıl. Gecə namazı qıldınsa Allah səndən razı olacaq. Gör nə qədər mühüm məsələdir. Gör nə qədər əhəmiyyətli məsələdir. Quranda ayələr var. Allah kimlən razıdır? Möminlərdən. Behiş təhlindən, cənnət əhlindən. Radiyallahu anhum və radu anhu. De gör Allah onlardan razıdır, onlardan Allahdan. Onlar behişdəhdirlər, cənnət əhli olanlardır ki, Allah onlardan razıdır. Və rivayətə var, elə ki, möminləri cənnətə daxil eləyəcəklər qiyamətdə. Möminlər o nemətləri gördükdə istəyəcəklər, səcdə eləyib şükür eləsinlər. Allah icazə verməyəcək, deyəcək, "Bura müşafat yeri idi, əməl yeri deyil. Daha səcdə yoxdur. Mən süzdən razıyam, la rahat olmuyorum. Deməli Allahın razı qaldığı şəxslər xüsusi tayfadır, xüsusi insanlardılar. Yəni hər adamdan Allah razı qalmaz. Quranda içki cənnət ehli və möminlərdir ki, Allah onlardan razıdır. Həzrət Peyğəmbər buyurur ki, gecə namazı odur ki, Allah səndən razısalar gecə namazı Allahı səndən razı salar. Gecə namazı qılsın Allahı sevindirərsən. Allahın xoşuna gələrsən. Gecə namazı Allahın razılığını qazanmaqdır. Və hubbul məlailikə mələklərin məhəbbətini qazanmaqdır. Gecə namazı mələklərin məhəbbətini qazanmalıdır kim mühüm məsələlərdəndir ya mələklərin məhəbbətini qazanmaq da. Xoş o insanın alında ki, mələklər onu sevələr. Bir rusda mələklər də belə balaca varlıqlar deyillər ki, yəni məqam və mənzilət baxımından, şan baxımından Quranda Allah buyurur ki, hər kim mələklərə kafir olsa mələklərə düşmən olsa. Mən kana Əduv və Əli Cibril və Mikail. Ayə buyurur ki, hər kim Cəbrail və Mikail, iki dənə mələkin adını çəkir, kim bunlara düşmən olsa kafirdir. Yəni mələki qəbul etmək bizim əqidəmizdədir. Mələkləri qəbul edəməmək də əqidəsizlikdir. Mələkləri qəbul etmək birbaşa götürüb küfrə çıxardır ki, Allahın bu məxluqatını bir nəfər dana. Mələklərlə dost olmağın da çox müsbət təsirləri var. Mələklərlə dost ola bilmək, mələklərin məhəbbətini qazanmağın çox mühüm səbəbləri var. İnsanın can verən halı üçün çox böyük köməkdir, insanın qəbr halı üçün. Çünki bütün işlərə mələklər baxır. Təsəvvürləsən, bir gün olacaq ki, bir dənə yerdə olacaqsan, Sən və iki mələkdən başqa heç kim olmayacaq. Özdə çox mühüm bir dənə məsələ ki, da insan üçün həlldici bir dənə yerdirdi. O qəbirdən hara getdin, getdin. Yol oradan açılacaq. Ya o tərəfə, ya düz sağdı, ya solda. Mələklərdir, can alan mələklərdir. indi qaldı. Mələkin səninlə münasibəti necədir? Özün mələkə necə göstərmirsən? Bəzələrinin canını almağa çox qorxunç formada gələr mələklər. Amma bəzilərinin canı almağa, hətta behiş tətirləri ilə gələrlər. Yəni mömin deyər ki, bu simanı görmək üçün kaş çoxdan ölüydüm. Hələ bu simanı görmək üçün kaş çoxdan ölüydüm. Yəni dəyərdir bir dənə bu üzü görmək üçün ölməyə. O cür gözəl simada gələrlər. Hubbul mələikə peyğəmbər buyurur ki, gecə namazı qılmaq mələklərin məhəbbətini sənə qazandırar. Mələkləri sənə sevdilər, səni də mələklərə sevdirir. Və sünnətul anbiya peyğəmbər buyurur ki, gecə namazını mütləq qılın. Çünki o peyğəmbərlərin sünnəsidir. Bütün peyğəmbərlər gecə namazı qılıblar. Bütün peyğəmbərlər gecə özləri ilə Allah'a vaxt ayırıblar. Və nurul məarifə peyğəmbər buyurur ki, gecə namazı mərifətin nurudur. Bir nəfər istəyir mərifətə olsun, bir nəfər istəyir həqiqəti başa düşsün, həqiqəti görsün. Gecə namazı onu o mərifətə yönləndirəcək. Mərifətin nurudur gecə namazı. Və əsrul iman peyğəmbər buyurdu gecə namazı imanın əslidir. İmanın bünövrasıdır. Ondan bilinər ki, bu insanın imanı üzü kamilliyədir yoxsa yox. İmanın əslidir. Və rahatul abdan bədənlərin rahatçılığıdır. Keçən dəfə dedik, zahirən budur ki, adam çətinlik çəkir. Təbii ki, yuxusundan kəsir, biraz yorğunçuluq olur, amma keçən cümədə oxuduğumuz hədisdə peyğəmbər buyururdu ki, gecə namazı bədənlərinizdən xəstəlikləri uzaq eləyər. Burada da buyurur ki, bədənlərinizin rahatçılığıdır. Gecə namazı insana xüsusi bir rahatçılıq verər və kərahiyyətü şeytan buyurur şeytanın ən çox xoşu gəlməyən işlərindəndir gecə namazı. Gecə namazı qılın ki, şeytan narahat olsun. Siz gecə namazı qılanda şeytan gecə namazına məkrub kimi baxır ki, ayda bu yenə başladı gecə namazına. Bir bəndənin gecə namazı şeytanı narahat eləyər və şeytanı belə deyək də küstürər insandan. Təbii ki, bu da insan üçün önəmli məsələlərdəndir ki, şeytanı özündən küstürsün. Və bərəkətün firiz peyğəmbər buyurur gecə namazı ruzunuza bərəkət verər. Ruzunuza bərəkət verər. Bilirsiniz də, bu məsələyə bir neçə dəfə toxunulub ki, ruzuda bərəkət mühüm şərtdir. Ruzunun olmaqlığı mütləqdir. O böyüklərimizin bir sözü var, deyərdilər ki, Allah heç kimi yaratmayib ad saxlasın. Quranda da var. Ehtimalən Hud surəsindədir. Və məmin dabətin fil arz illə alallahirizquh. Yerdə elə bir canlı yoxdur ki, ruzusu Allahın öhdəsində olmayan. Yəni bütün canlıların ruzusu Allahın öhdəsindədir. Ruzu məsələsində problem yoxdur. Ya az ya çox Allah hamsını dolandırır və bilir ki, mənə qədər necə verməlidirsə, onların hamısını özü tənzimləyir. Məsələ budur, ruzuda bərəkət olsun. Ruzunun bəraəkəti mühümdür. Ki bərəkət də budur ki, o dəyərli olur. salam aleyküm değerli olur yani tez qutarmır bərəkət odur bəzən olur bir adam 100 manatla bir ayını yola verir adam var ki 1000 manatla yola verə bilmir 15 güne 20 güne sonra qutarır çox qəribə bir şeydir 100 manattan artıq da qalır o bir aya ama 1000 manat 15 güne gelmir o, o hallarda olur ki orada bir qarışıqlıq olur və bereket məsələsini Allah oradan çekir o haldadır ki bərəkət ki çəkildi. Onda da artıq o gəlirin qədərinin bir rolu yoxdur. Əhəmiyyət kəsb etmir. Peyğəmbər buyurur ki, gecə namazı ruzularınıza bərəkət verir, ruzunu artırar və silahun <laughs> ələl əd. Düşmənlərinizə qələbə çalmaq üçün gecə namazı ən yaxşı silahdır. Təsəvvür edirsiniz? Həzrət Peyğəmbər buyurur ki, yəni gecə namazı qılısaz, elə Allah sizi qoruyacaq düşmənlər susa qələbə ala biləcəyik. Təbii ki, gecə namazı qılandan sonra adama tapanca vermirlər ki, düşmənin gələndə at. Gecə namazı qılmaqla avtomatik olaraq Allah adamı qoruyur. Düşmənlərinizin qarşısında deyir bir dənə silahdır. Və icabətul li dua gecə namazı dualarımızın qəbul olma səbəbidir. Gecə namazı qıl Allahdan nə istəsə sön verəcək. Və qabulul əməl əməllərimizin qəbul olma şərtidir. Bir də suda əməllərin qəbul olma şərti ən mühüm məsələlərdəndir. Hətta hədislərdə də var ki, binanə möminin 2 rəkat namazı qəbul olsa, elə behiş təhlidi. Təsəvvür edirsiniz? 2 rəkat behişdir. 2 rəkat. İnsan hesablasa 50 ildə 100 min rəkatlarla namaz qılır. Bəlkə də milyon rəkatlar. 2 rəkat. O adamı cənnətə aparmağa yetər. Peyğəmbər buyurur ki, gecə namazı əməllərimizi qəbul elətdirər qəbulu böyük mühüm şərtdir. Yəni əməlin düz olub-olmaması heç. Görsən bəzən ömürlər sual verəndə deyirlər ki, məsələn, orucda, yan namazda filan şey elədim. Mənim namazım qəbuldur. Valla qəbulluğumuzu bilmərik ki, biz deyə bilərik səhihdir yoxsa yox. Qəbulluq mühüm məsələdir. Adam bir dənə əmlini qəbul elətdirsə, o köfədir ya çı. O məruf rivayet Hazreti Əmirul Müminə (s.ə.v.) deyər ki, Bir belə pay elirsən, özün üçün niyə bir şey saxlamırsan? Heç bilirsiniz də, dünən dedik, spirardi, evi oturardı da. Bu heç nə əlavə saxlamazdı. gündəlik yerdə əsəlim. Dedilər özün üçün niyə bir şey saxlamırsan? Buyurdu ki, andola Allah'a. Bilsən verdiklərimdən biri qəbuldur, zafazla yığardım. Hələ ki bilmirəm qəbuldur, qəbul deyil. Çalışıram ki biri qəbul olsun. Təbii ki, bunələri dilərinin Bizim əqidəmiz budur, hamsı qəbuldur. Çünki sırf Allah üçündür, verdikləri üçün Allah ayə nazil eləyir ki, məni sevindirdü dünya Əli. Mütləqdir. Amma istəyir bizə dərs versin. İstəyir bizə dərs versin çünki qəbul olmaq məsələsi elə-belə məsələ deyil. Peyğəmbər buyurdu ki, cə namazı, əməlləri qəbul elətdirlər və qəbul olmasında kömək edirlər. Allah onlara öz anlaqlığına xatir biz inşallah bu əməllə müvəffəq eləsin.